Salam balaca dostlarım. Bugün bədən üzvləri haqqında həm öyrənib, həm də maraqlı oyunlar oynayacağıq. Baş, üz, bədən, saç, qaşlar, göz, burun, qulaq, ağız, dişlər, əl, diz. İndi isə gəlin bədən üzvləri haqqında nələr öyrəndiyinizə birlikdə baxaq. Bu bədən üzvü əl adlanır. Doğrudur, yoxsa yanlış? Bəli, doğrudur. Bu əldir. Bu bədən üzvü ayaq adlanır. Doğrudur, yoxsa yanlış? Xeyr, bu yanlışdır. Bu burundur. Bu bədən üzvü göz adlanır. Doğru, yoxsa yanlış? Bəli, bu doğrudur. Bu gözdür. Bu hansı bədən üzvüdür? Göz, ayaq, baş, əl. Bu əldir. Bu hansı bədən üzvləridir? Qulaqlar, gözlər, burun, ayaqlar. Bunlar qulaqlardır. Bu insanın üzərində hansı bədən üzvü rənglənib? Üz, əl, ayaq, bədən. Bu insanın üzü rənglənib. Bu qızın hansı bədən üzvü yaralanıb? Baş, burun, əl, ayaq. Bu balaca qızın ayağı yaralanıb. İzlədiyiniz üçün təşəkkür edirəm. Əgər videomuzu bəyəndinizsə, abunə olmağı unutmayın.